Bizim ev Mebel Şehri və Brand Electronics'in sponsorluğu ilə İBO Show başlayır. Kesin baktığı İBO Show efirdədir. Akşamın xeyir Azərbaycan televiziyasının tamaşaçıları. Sən çəkməni, sənə ait bir söz deyirəm, TikTok'da paylaşarsan. Deyir, ruhun musiqi ifa edirsə, həyat bir gün sənə rəqsə dəvət eləyəcək. Sözə bax, Emil bunu kəs, paylaş TikTok'da. Bugün de Afiq Nağdəli öz ansamblıyla, həm ruhuyla, həm özüyle bir gözəl musiqinin təqdimatını etdi bizə. Biz de o düz sözdür ki, ruhun musiqi ifa edilsin, hayat sana rəqsə dəvət eləyəcək. Sözə baxır. Sana rəqsə dəvət eləyən olmayıb, bu yaşa kimi. Hə? O kadar çəkinirsən, o kadar korkursan ki, kimi dəvət eləsələr de yox deyərsən. Sənlik deyil. Sən, nə deyim? O deyir, o adamın yerə baxanı, suyun lalaxanı var. Ha? Afiq, sən de eləsən, suyun lalaxanı adamın yerə baxanı. Ha, sen de yere baka baka attan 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 attan. İşler gelir.
Mənim, nə oldu ortalıqdadır? Nə oldu? Getdi, bir ağzımı tut, bağla, bir özvə çəki düzən ver. Axşamın xeyri Azərbaycan televiziyasının tamaşaçıları, hər birinizi xoş gördük. İbrahim Azəri yenə sizinlə bərabərdir. Bugün söz ustadları, bugün meyxana ustadları, gənclər və bir uzun illərin ustadı bizimlə bərabər olacaq. Görək, uzun illərin meyxana deyəni, meyxanaçısı indiki gənclərdən razıdır yoxsa yox. İndiki gənclər isə bu ustadlara nə sözləri var və nə fikirləri var. Ümumiyyətlə, onlara yer ayrılırlar bu toylarda və yaxud da hansısa bir məclisdə, bu söz olan yerdə, bir söhbət olan yerdə, meyxana olan yerdə bir həmin gənclərə yer verirlər yoxsa yox. Gənclərin razılığı, narazılığı və ustadların gənclərdən narazılığını da bugün bizə deyəcək ustadımız var. Kimlər var, kimlər yox? Gün boyu anonslarımızı izləmişsiniz və bilirsiniz. Afiq müəllim, necəsiz? Keyfiniz, halınız, dostlar, xoş gəlmişsiniz biriniz. Çox sağ ol, İbrahim müəllim, təşəkkür edirəm. Öncə bütün dəyərli tamaşaçılarımızı buradan salamlayıram. Hər birinə gözəl günlər arzu edirəm hər zaman. Necədir işlər? Uzun zamandır görmürəm sizi. Yaddan çıxartmış istəyəsən. Allah eləməsin. Yaddan niyə çıxardım? Mənim yadımdan çıxmarsan heç vaxt. Sən mənim üçün əzizsən. Verilişə gəldin, gəlmədin. Sən bilirsən ki, biz ən azı bir WhatsApp-da bir-birimizin durumlarına baxıb yad eləyə bilirik bir-birimiz. Sən də durum paylaşmırsan, ancaq mənim durumlarımı baxırsan. Baxırıq da arada. Həm də canlılarıma, Instagramda. Sən bizim dəyərli qardaşımızsan, həqiqətən mənə qardaşsan. Yəni o dost deyə biləcəyim insanlardan biri də sənsən. Afiq, sən üçün bu meyxanaçılardan ən qaymağı, ən belə sözünü deyən kimdir? Kimi bəyənirsən? Valla, meyxanaçıların hamısına böyük hörmətimiz var. Mənim elə bugünkü dostum, qardaşım Elnur bəy də elə meyxan deyənlərin elə ən gözəli, ən yaxşısından biridir. Rüfət Nasosunu yoxsa Elnur Ağdamlı yaxşıdır? Hər ikisi qardaşımızdır. Ya, birini denən nədən? Yox, hər ikisi qardaşımızdır. Mən heç birini seçkili eləmərəm. Belə də ki, Elnur qardaşım, mən bəlkə Rüfət qardaşımızı Allah can sağlayırsa, ondan da daha əvvəl tanıyırdım. Sənətdə də ondan əvvəl görmüşdüm. Yəni ki, bugün seçim versəm, İbo Show izləyicilərinə, İbo Show-nun Instagram səhifəsində seçim qoysaq, Elnur Ağdamlı yoxsa Rüfət Nasosunu seçimi? Görək hələ kimi seçərlər? Hər ikisi bizim dəyərli qardaşımızdır, dəyərli sənətkarlardır. Yəni meyxanan, o sözsüz, Azərbaycan televiziyasının tamaşaçıları, Azərbaycan tamaşaçıları, meyxana sevənlər Elnuru seçiblər öz yanlarında, məclislərə aparırlar və dəvət edirlər. Rüfəti də ayrı tamaşaçı seçib. Sadəcə İbo Show-nun izləyiciləri mənə maraqlıdır ki, Elnur yoxsa Rüfəti seçər? İnşallah. Birazdan biləcəm onu da. Necədir dostlarım? Bizim musiqiçi qardaşlarım buradadır. Bugünlər Ruslan qardaşım gitar alətindədir. Vüsal qardaşım sintetizator alətindədir. Rüstəm qardaşım nağara alətindədir. Gözəl ifaçılardır hər biri. Peyman qardaşım udarnik ifaçısı, gözəl udarnik ifaçısı. Vüqar qardaşım mənim dostum, gözəl klarnet ifaçısı. Birazdan Vüqardan bir gözəl ifaç istəyəcəm. Və Məhəmməd Qubalı. Xoş gəlmişsən Məhəmməd. Əskərliyi dəydi, indi qayıdıb gəlir. Allah sana sağlıq versin. Buradan valideynlərlə salamlayıram. Bitirdin? Bitirib gəlib. Sən 3-4 ay bundan qabaq bizim verişdəydin, yoxsa yox? Yox. Əskərlikdən qabaq gəlir. 1 il 6 ayın getdi. 1 il 6 ayda yox idim bizim verişdə. Allah da bütün əskərlərə can sağlığı versin. Vaxt bizim üçün tez gedib, bunun üçün getdi. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Və bugün bizim dəyərli nağara ifaçımız Rüstəm qardaşımın BBC Sərməgül xanımın ad günüdür. Buradan dəstəmiz adından təbrik edirəm. Allah da uzun ömür, can sağlığı olsun. Doğum günü mübarək olsun, 100 yaşasın inşallah. Çox sağ olun. Sabah nə bayramdır? Köhnə kişilərdən, sənə bilməlisən. Səhşən baxşın. Bu günü qarışdırıb. Sabah cümə günüdür, nə bayramıdır? 23 fevral. Sən o vaxtı görmüsən də, hədiyə almırlar həmin vaxt sənə. Hayır, kimdə hədiyə alır, heç elə belə vaxt hədiyə alan. Elə belə də alır, ad günümdə alan var, elə ki, o 23 fevralda da alsınlar. Hə, 23 fevraldır, əslində deyirlər ki, o vaxt kişilər günü olub. Əslində, amma indi hal-hazırda qeyd elədiyimiz 26 iyundur ki, Milli Ordumuzun yaranması günündə Azərbaycanımızda o bayram qeyd olunur, Silahlı Qüvvələrin yaranması günündə. Dəvət edə gəlsinlər. Elə adını çəkdik,
öz ifasıyla, yeni bir klipiyle bugünkü programımıza giriş eləyəcək. Elnur Ağdamlıdır dostlar. Sənə hər kim ki gəlib mehman olub kəlbəcərim, üstünə varih olub heyran olub kəlbəcərim. Saf təmiz dağ havası, gözyaşı tək bulaqların, min dərdə məlhəm olub dərman olub kəlbəcərim. Min dərdə məlhəm olub dərman olub kəlbəcərim. Ana torpaq uğruna qurban olub kəlbəcərim. Sənə hər kim ki gəlib mehman olub kəlbəcərim, üstünə varih olub heyran olub kəlbəcərim. Saf təmiz dağ havası, gözyaşı tək bulaqların, min dərdə məlhəm olub dərman olub kəlbəcərim. Min dərdə məlhəm olub dərman olub kəlbəcərim. Şəmşir dədəni, Şamil Əsgərov olub dünyaya təbliğ edəni. Bəhmənin sücayətin, Məmməd Aslanın vətəni. Adı dillərdə gəzən dastan olub Kəlbəcərim. Adı dillərdə gəzən dastan olub Kəlbəcərim. Sənə hər kim ki gəlib mehman olub Kəlbəcərim, üstünə varih olub heyran olub Kəlbəcərim. Saf təmiz dağ havası, gözyaşı tək bulaqların, min dərdə məlhəm olub dərman olub Kəlbəcərim. Min dərdə məlhəm olub dərman olub Kəlbəcərim. Seyr edib Murov dağı, sonra dəli dağdan keçəsən, siməsən isti suyunda, turş suyunda içəsən, ala göllərin qırağında bir məkan seçəsən. Sənə bu gözəlliklər ehsan olub Kəlbəcərim. Sənə bu gözəlliklər ehsan olub Kəlbəcərim. Sənə hər kim ki gəlib mehman olub Kəlbəcərim, üstünə varih olub heyran olub Kəlbəcərim. Saf təmiz dağ havası, gözyaşı tək bulaqların, min dərdə məlhəm olub dərman olub Kəlbəcərim. Min dərdə məlhəm olub dərman olub Kəlbəcərim. Sənə hər kim ki gəlib mehman olub Kəlbəcərim, üstünə varih olub heyran olub Kəlbəcərim. Saf təmiz dağ havası, gözyaşı tək bulaqların, min dərdə məlhəm olub dərman olub Kəlbəcərim. Min dərdə məlhəm olub dərman olub Kəlbəcərim. Hoş geldin. Çox sağ olun. Çox sağ ol İbrahim. Hoşçakalın. Hoş geldin kardeş. Çok sağ ol İbrahim. Teşekkür ederim. Ben bugün davet elədiyine göre minnettarım. Efir karşısından bütün bizi izleyenlerin her bir kez salamlayıram. Musiqiçilerimizi salamlayıram. Maşallah. Sen verilişi bir nömrət də. Allah sen var eləsin. Bir anda ben verilişimi mahnı yazdı. Mənim gözüm üstü. Meyxanatçılardan bir erkim sənə çatır, bir Rüfətə çatır. İndi verilişdə sənsən, sənə erk elib deyirəm. Ona göre ikimizi dalaşdırmaqsın. Yok, seçim edelim. İndi birazdan seçim koyulacak. Gel görüm, eyləş. Mən bu mahnınla bağlı bir yaxşı sözler demək istəyirəm. Çok güzel alınıb. Allah razı olsun. Sən həsr eləmsən. Söz musiqisi sənə aiddir. Çok maraqlı alınıb. Bir klip də çəkdirmişsən. Elə Kəlbəcərdə. Bəli, Kəlbəcərdə. Bu deməli, bunun bir tarixçəsi var. Mən yayda elə oldu ki, qismət oldu. Kəlbəcərə getdim, gördüm. Allah bizə qismət elədi, Allah bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, dövlətimizi qorusun ki, bizə bu günləri yaşatdı. Mən getdim o Kəlbəcərdə o gözəllikləri gördüm, doğrudan da valeh oldum ora. Onu gəlib yazmaya bilməzdim.
Həqiqətən də Allah qismət eləsin İbrahim. Gedin görün. Amin. Doğrudan da deyirlər ki, dünyanın gözüdür də Kəlbəcər. Azərbaycanın yox ha, dünyanın gözüdür. Çünki orada olan gözəlliklər vallahi adamı doğrudan da valeh eləyir. Mənə bu klipdə dəstək olan qardaşlarım var ki, Zabil qardaşım var. Məhz onun köməyi ilə alındı. Bir də Hikmət qardaşımız var, bizim uzun illərin operatorudur. O görüntüləri orada götürdü yayda. Aha. Və biz onu saxladıq. Mən hər o görüntüyə baxıb ilhamlanırdım və bu klipi də... Bir pul xərcləməmsən də o operatora, nə bilim? Xərcləməmişəm. Hədiyə eləyib. Bu elə bir ki, mənə hədiyə olundu. Sağ olsunlar. Mən də onu elə bir ki, o sözləri Kəlbəcər cəmaatına hədiyə elədim. Ayda, ayda. Salamlayırıq buradan hər birini. Bəli. Elnur, şəkildə seçim qoyulacaq indi. Sənin sevənlərinlə, Rüfətin sevənləri birazdan İboşonun Instagram səhifəsində paylaşacaq verilişin sonuna kimi. Görək, kimi seçəcəklər? Səncə, Rüfət yoxsa səni daha çox sevirlər? Valla, İbrahim, Rüfət doğrudan da həqiqətən sən bilirsən ki, bizim münasibətimiz Rüfətlə çox yaxındır. Biz elə demək olar ki, boş vaxtlarımızda bir yerdə oluruq. Yəni, nəmin çayxanada mı deyim, bir restoranda mı deyim, otururuq, söhbətləşirik. Valla, elə adamdan qoymuşsan ki, Rüfət, maşallah, bu dəqiqə Rüfət özünə də deyəmək. Sevənlər çox da. Rüfəti sevənlər də çoxdur, həmçinin də bu sevilməyin bir balaca təkanı da vardı, özün bilirsən ki, efirlər. Bu dəqiqə maşallah Rüfətin özünə də deyirəm ki, Rüfət, xalada indi qıda açırsan, sən çıxırsan. Maşallah, bütün... Sizlə olan verişdəkdə, Rüfət nasıl olsun? Dedi, səndən çox sən verişdə gəyərim elə. Ay, sağ ol, ay, düzdür, keçən dəfəki verişdə deyir, səndən çox sən verişdə. Düz deyil. Bu halda baxırsan, bu dəqiqə Rüfət bütün verişdərdədir, özü də hətta ekspert kimi də iştirak eləyir. İndi ola bilər ki, onun təsiri ola bilər, amma mən belə bir şey deyim də, yəni, təkəbbürlük olmasın, yəni, özündən razılıq olmasın, amma sənətdə belə bir şey var. Bir var tanınmaq, bir var sevilmək. İnsanlar var ki, mən bir neçə dənə adamlar ola bilər ki, göstərə bilərik, sən də bilirsən. Məsələn, tanınırlar amma sevilmirlər. Tanınırlar amma sevilmirlər də. Bu reallıqdır, razıyam sizdən. Gənclərimiz də var bugün burada. Hafif, deyir, mən tanınıram, sevilmirəm, ya sevilirəm, tanınmırsan. Sən sevilməsən... Bu cür gözəl verilişdə olmasan, axı. Sən nə kimi verilişdə? Bir neçə verilişlərdə əyləşirsən, alsam bunu orada çıxışırsın. Valla, bütün verilişdə, musiqili verilişlərə baxıram, oradasan. Hara baxsın, oradasan. Gənclərimiz də var, bugün meyxanatçı gənclərimiz. Yəqin tanış olduğum kulislər. Tanış olduğum çox ədəbli, qanacaqlı qardaşlardır. Allah var eləsin. Allah uğurlan, bol eləsin. Gələrlər, yenə də xeyir duamızı verir, inşallah. Duet şəkilində dəvət eləyəcəm ilk o gəncləri. İboşo da ilk dəfədir, adımızı tutub gəliblər və inşallah ki, xeyirli düşərli olsun. Yeni mahnıları var, yeni meyxanalar var ki, bugün səsləndirəcəklər. Elşad Adəmoğlu və Orxan İmişlidir. Bugünkü günə klipləri də var deyəsən, o kliplərlə gələcəklər. Klip yoxdur. Hə, xoş gəlmişsin. Onu da təqdim edin ifanı, daha sonra söhbət edəcəm. Gəlin, keçin bura. Canımsan, sevib ürəyimi verdiyim xanımsan Gəl məni xoşbəxt ilə xoşbəxt ola Sən axı mənim dəyərli insanımsan
sevə xoşbəxt gələcək vermişəm. Başqa birin sevmərəm ömrüm boyu. Mən axı güvəndiyimə ürək vermişəm. Gülüm, gülüm, gülüm məni. Qoyma sənsiz ölüm məni. Bıraxmaz əllərimi mənim. Sevir axı sevgilim məni. Gülüm, gülüm, gülüm məni. Qoyma sənsiz ölüm məni. Bıraxmaz əllərimi mənim. Sevir axı sevgilim məni. Həsrət görürəm, tənhalığımdır mənə qismət görürəm. Mən kimə bil bağlamışam, ağlamışam. Kimə ki güvəndimsə xəyanət görürəm. Yanır, yanır, yanır ürəyim. Hamını doğru sanır ürəyim. Tez inanır, tez güvənir. Ona görə aldanır ürəyim. Yanır, yanır, yanır ürəyim. Hamını doğru sanır ürəyim. Gəlin görün biraz qabağa. Keyfa. Çox sağ olun. Axşamınız xeyir olsun. Ekran qarşısında bizi izləyən tamaşaçılarımı salamlayıram. Azərbaycan xalqımızı salamlayıram. İbrahim bəy, bizə dəvət verdiyiniz üçün çox sağ olun. Ol, gözəl musiqiçilərimizi, sənətkarlarımızı salamlayıram. Necəsən Orxan? Çox sağ olun. Sağ olun. Var olun. Allah razı olsun. Axşamınız xeyir olsun. Dəyərli musiqiçi qardaşlarımızı salamlayıram. İbrahim müəllim, sizi salamlayıram. Televizor qarşısında bizi izləyən dostlarımızı, qardaşlarımızı salamlayıram. İmişlidən gəldiniz? Bəli. İkiniz də orada yaşayırsınız? Bəli. İşlər necə? Görürəm, cüt də geyinmişsiniz. Siz indi duet olaraq ayrılmayasınız da, ha? Yox, inşallah. Xeyr, inşallah Allah ayırmasın. Allahın izni ilə sənətimiz də bir yerdə alınır, yoldaşlığımız, dostluğumuz da. Ustadınız da eynidir, yoxsa ustadınız yoxdur? Ustadımız, mənim ustadım Anar var, çox dəyərli qardaşdır, odur. Orxan da ustadı, mən də Orxanı öyrətmişəm, maşallah olsun, gözəl də sənətkardır, gözəl də dostu, elə çox yaxın da münasibətimiz var. Ustad olmaq çətin məsələdir, ay o, Elşad, kesin əyləşin görüm. Neçə ildə öyrətdin Orxanı, meyxananı? Yoxsa o bu Allahdan bir vergidir. Yəni bu səndə yoxdursa, bugün məndə o yoxdursa, sən nə qədər istəyirsən ustadlıq elə o alınmıyor. Sözsüz ki, elədi, ustadlıq. Deyəndə ki, ustadlar, çox böyük ustadlarımız var bizim, bizə onların yanında söz düşməz. İndi bacardığımızdan biz də bu söz aləmindəyik, indi bacardığımızı biz də deyirik, bildiyimizdən də öyrətməyə. Yaxşı, yəni... indi oxuduğunuz meyxana deyildi, niyə meyxana demirsiniz? Biz, oxuduğunuz musiqili meyxanaydı, yoxsa belə nə, bu mahnıdır da? İndi insanların, belə deyək, cəmiyyətin zövqü belə bir şeylər, yəni daha çox tələb eləyir. 6-8 deyilən ritimlər var, yəni bu... kimi şeylər daha çox sevilir. Biz də yəni buna üstünlük veririk. Musiqili meyxanalarımızda olur. Yəni el məclislərində meyxana ilə də iştirak edirik. Canlı canlı ustadla bərabər bir meyxana. Bəli, çox şad olduq. Ustad elə bizim ortaq dostumuzdur, dəyərli insandır, bizim üçün də çox yaxındır. Ortaq dostunuzdur. Dostluğunuz var idi yoxsa? Var idi, bəli, bəli. Məclislərdə gənclərə niyə çox yer verilmir, ay Elnur? Valla belə bu dəqiqə gənclərə yer verilir də. Ustadlara yer verilir. Maşallah gənclər bu dəqiqə daha çoxdur. Valla, necə deyim sənə, bizim bu indiki dövrə efirə çıxmaq, populyar olmaq çox asandır.
Doğrudan da sizin çox asan. Sizin vaxtınızdan nisbətən bizim, çox asan. Mən indi qardaşları gördüm, eyni pencə, eyni köynə. Biz bunu haradasa 2010-cu ildə Məhəmməd Fədayla eləyirdik belə şeyləri. Yəni nə mənada? Kostyumlarımız eyni, biz konsertlər verirdik, efirlərə bir yerdə gedirdik. Allah uğurlarını bol eləsin. Çox sağ olun. Elə belə də davam eləsinlər, aramızdan su keçməsin. Çox sağ olun. Mehriban olun. Mehriban olun. Və valla mehribançılıq olan yerdə ruzumuz, bərəkətimiz də bol olacaq. İnşallah. Mehribançılıq olmayan yerdə heç ot da bitmir. Hə. Yəni elə bir yəni atalarımızdan qalan bizə misallar var da. Mehriban olsaz, böyüyün kiçiyin yerini saxlasaz, inşallah Allahın izniyle böyük, mən böyüklük mənasında demirəm, amma biz də belə-belə görə-görə gəlmişik. Çünki indi doğrudan da indiki gənclərin İbrahim çox potensialları çoxdur nə mənada. Bax Facebook var. TikTok var. Nə bilim YouTube Instagram var. Instagram var. Hər bir şey var da burada populyar olmamaq üçün heç bir istedadın olmamalıdır. Yəni istedadın vallahi istedadsızlar da istedadsızlar daha çox populyardır. Daha çox populyardırlar, bəli. O gözləyən dostunuz Samirlə. Samir Simran, o da bizim. Sizinizlə birlikdə. Bəli, o da bizim həmkarımızdır, sənət yoldaşımızdır. Onsuz sən olmamısan, yox. Yox, onsuz da mən deyiləm. O elə bizim dostumuzdur. Bir məclislərdən birində rastlaşmışıq, elə münasibətimiz yaranıb. Onu da dəvət eləyək, o da gəlsin. Buyurun. Elə üç dost birlikdə bugünkü proqramımıza gəliblər, amma o özü deyib, mən tək oxuyacam, amma birlikdə meyxana canlı-canlı nə qədər istəsəz deyəcəm. Samir Sarvandı öz ifası ilə bugünkü proqramımıza. Simran, Samir Simran. Gəlsin görə, harada da dostumuz. Xoş gəldin, qardaş. Təqdim eləyin ifasını. Bu həsrət intizar çox sıxır məni. İmtihan oldu bu, sevmə özgəni. İtirdin özümü, görmədim səni. Yaz ginən ay eşkim, bir də oyanma. Demişdim gələsən, gəlmədin amma. Göz yaşım siləsən, silmədin amma. Demişdim gələsən, gəlmədin amma. Göz yaşım siləsən, silmədin amma. Demişdim gələsən, gəlmədin amma. Göz yaşım siləsən, silmədin amma.
hoş geldin kardeş. Çok sağ olun, akşamınız hayırlı olsun. Ben de salamlıyorum. Yine konaklarımızı salamlıyorum birinci nöbete. Kardeşlerimizi, tamaşaçılarımızı salamlıyorum. Değerli musikçilerimizi salamlıyorum. İlahim Elim, size teşekkür ederim ki bizi bugün davet edelim. Niye Simran? Yakın adamda olsun. Onun adını Legev götürmüş. Legev götürmüş. Yani dostundu, kardeşindu, aile. Yakın bir adamdı. Deyip ki o kalsın sana. He, kalsın. Sonra... Buyur öyle. Çok sağ ol. Hoş geldin sen. Yeni mahnıdı bu. Samir. Özün yazmışsan. He, özüm yazmışım. Keç dostlarımın yanına eyleş. Dostlarımın yanına keç. Özün yazmışsan söz, musiki, hamsın. He, özüm yazmışım. He. Mən maraqlıdır. Her üçünüz gənc meyxanatçılar olarak oxuduğunuz mahnı var idi. İlk olarak duet olarak Elşad ve Orxan, daha sonra Samir. Bu mahnılara sevgi var da, bu mahnıların yaranması, Üzeyir Mehdizadədən sonra oldu belə, mahnıların bu ritimdə olması. Belə deyək ki, mən deyərdim, yəni xalqın zövqü... Yox, onu bildim. Aha. Bax, sənin ifa tərzin, Üzeyir Mehdizadənin ifa tərzini oxşuyur. Ola bilər. Özün istəyirəmsin, yəqin dostların da deyər sənə. İndi musiqilər ümumiyyətcə əksəriyyət... Musiqi yox, səsvi deyək. Musiqini deyək. Səsində biraz bənzərlik var, o zilə qalxmalar var, Üzeyir Mehdizadə. Ondan var. Məsələn, Samir, sənin ifanda o musiqilər var ki, düzdür, musiqili meyxana, Nizami Rəmzi ondan bu yana gəlir. Amma onlarda başqa cür olub. Sizdə yeni 2020, 2000 neçədən sonra oldu bu musiqili meyxanları, Elnur? Demək olar ki, 2000 elə ondan sonra. Üzeyir Mehdizadə düz deyirsən, onun vəziyyəti böyük oldu, dayanmadı. O uşağı çox tənqid elədilər. Əvvəl-əvvəl çox dedilər Üzeyirmə. Amma mən ondan qabaq, yəni bu stildə meyxana, bu musiqili meyxanaları oxuyanlar Akşin oxuyurdu belə bu stildə. Akşin Fatih, hə. Məhəmməd Fəda. Yəni bunlar demək olar ki, mən Akşinlə Məhəmmədi daha çox oxudurdular. Yəni o vaxt Səbuhi stüdyası vardı, olan kasetləri dayanmırdı. Yox, ritim var. O ritimlər sonradan o ritimlər çıxdı sonradan da. Çıxdı o elektron ritimlər çıxdı. Onları da elə demək olar ki, hə düz deyirsən. O Üzeyirin mahnılarında Üzeyirin aslında özü demezdim. Özü də aranjman eləyirdi axı ona görə. Üzr istəyirəm, aslında heç deməzdim. Yəni Üzeyir Allah ömür versin. Üzeyir də bizim qardaşımızdır. Allah can sağlığı versin. Salamlayıram buradan da. Prosto Üzeyir deyəndə indi hər an öz zövqü var. Hər an öz zövqü var. Yəni Samir, sənin ustadın kim olub? Mənim ustadım olmayıb. Üzü istəyirəm, elə efir vasitəsilə deyirəm mən bunu birbaşa. Mən Nami Qaraçıxırlıya baxıb sənətə gəlmişim. Aha, ustadım olmayım mən. Yaxşı, indi kim sənə deyib ki, burada bunu belə deməlisən, burada belə deməlisən, burada nəfəs almalısan, burada... Birinci mən əl yazmalarla, indi ustad qəşəyə bilər, əl yazmalarla, belə şeirlə, sonra yavaş-yavaş məclislərə çıxaraq, belə özüm öyrənmişəm yəni. Siz də? Sizin indi ustad olub o, əl yazmalarını, onu ustaddan qabaq necə öyrənmişsiniz? Özünüzdə kəşf eləmişsiniz bunu. Belə deyək, Allah təşəvvürüyə yazmasın, bu insanın fitrətində olur. İndi mən yenə də deyirəm, özümə deməzdim şair, indi xalq özü dəyər verir sözə. Mən çalışdığım qədər indi bu sənətdəyəm. Bu sənətdəyəm, çalışdığım qədər yəni bu səmti tutmuşam. Neçə ildir sənətdəsiz? 10 ilə yaxındır. Siz bəs? 6 ildir. 6 ildir. Sən, Samir? Elə mən də demək olar, 10 il olar. 10 il olar. Yəni, neçə yaşın var, ay yaşa? 29. 29. 19 yaşından belə deyək. Bəli. Siz, əm, deyəsən... 30 yaşım var mənim. 20 yaşından, o sənətdədir, siz bəs? İbrahim əlim, elə mən də 29 yaşım var. 19 yaşım. Hə, elə Elşad qardaşımız tanıdım. Elə sağ olsun, çox sağ olsun, dəstək oldu bizə. Aha. Örgəndik. Səs verməmiz başladı. İnstagramda İboşo səhifəsində siz səs vermədə iştirak eləyə bilərsiniz. Hal-hazırda səs vermədə iştirak üçün baxın, Rüfət Nasosunu, Elnur Ağdamlının şəklini paylaşmışıq. Göstərə bilirsiniz yoxsa, biraz da qabağa gəlim. Hansı meyxanatçını bəyənirsiniz, yox hansı meyxanatçıya qulaq asırsınız deyə biz paylaşım elədik. Bəyənmək onsuz da hərə öz ustadını seçib, hərə öz meyxanatçısını seçib. Bugün Elnuranın da öz fanatları var, Rüfətin də. Amma biz hansına qulaq asırsınız deyə səs verməyə qoyduq. Hal-hazırda 73% səslə Rüfət Nasosunu öndədir, 27% səslə Elnur Ağdamlı geridə qalır. Proqramın sonuna kimi səs vermədə iştirak edin. İboşo Instagram səhifəsi aktivdir. Həmin səhifədə səs vermə aparılır. Elnur,
Ağdamlı bir sual verəcəm sizə. Hal-hazırda meyxana məclisləri olur da. Orada da daimi gedən meyxanaçılar var. Niyə Elnur Ağdamlını o daimi meyxanaçıların içərisində görmək olmur? Ya sizin əhatəniz deyil onlar. Onların öz əhatəsi var, onların öz meyxanaçı dostları var deyə onlar. Yox, hər biri ilə mənim münasibətim gözəldir. Yəni bütün ortalıqda olan meyxana deyənlərin hamısı ilə münasibətim çox gözəldir. Sadəcə olaraq bu dəqiqə zövqlər elə bir ki köklənib 4-5 nəfərin üstündə. Aha. Bu yəni ki bunu tək mən demirəm də, bunu bütün meyxana həvəskarları. İndi meyxana xiridarı deyilən bir şey, mən bunu başımdan cavab deyir. Həm 5 dənə, 10 dənə təmiz meyxana xiridarı var, yoxsa yoxdur. İndi hamısı fanatdırlar. Fanat. Fanatdırlar. Baxırlar ki, bu günləri YouTube-a baxırlar ki, bu günləri filan kəs daha çox trenddədir. Bunu çağırım. Yəni sözə, nə bilim, mərifətə, qanacağa, əxlaqa, nə bilim, belə baxan yoxdur. Elə ancaq çağırırlar ki, bu gün bu trenddədir, bu gün bu televiziyadadır. Mən bir 10 dənə dalbadal efirlərdə görsənsəm, İnandırım sənə ki, mən də orada olacam. İstəyərdin orada olmaq? Əslində qalanda yaşım bu dəqiqə ona icazə vermir. Nə mənada? O səbrim yoxdur. İndi çünki əvvəlki meyxanalarda yoxdur axı, İbrahim. Əvvəl tamam başqa cür idi. Bilirsiniz necədir? Mən yekəxanalıq olmasın. Mən Ağa Səlim Cildağla meyxana demişəm. Özə bir dəfə yox ha. 70-80 dəfə. Yəni 3 il, 4 il mən o kampaniyada olmuşam ki, yəni o kampaniyada olub Ağa Səlim, Kərim, Ağa Mirzə, Vüqar bir tərəfdə. Bu birisi tərəfdə olmuşuq Namiq Məna, Bayram Kürdaxanlı, rəhmətlik, bir də mən. Yəni biz toylar belə olub. Bunu Lənkəran, Masallı, cəmaatı daha gözəl bilir. Mən orada qarış-qarış gəzmişəm. Bizim burada famil qardaşımız var, o da olub. Bax, bizlə bir neçə dənə toylarda olub. Sintizator. Yəni bilir də nə var nə. Biz haralarda olmamışıq. Sadəcə olaraq o məsəl var, deyir hər aşığın öz dövranı var. Mən sadəcə öz dövranımı tuta bilmədim. Ola bilər ki, Elnur, siz bu gün istədiyiniz zirvədə olardınız. Amma mənə elə gəlir ki, sizin o məsuliyyətsizliyiniz olub. Məsuliyyət. Yəni sizin parlayan vaxtınız var idi. Elnur Ağdamlı adını bu gün tanıtdırmışsa, demək o vaxtlardan parıldamısınız, tanıtdırmışsınız. Biraz elə bir özünüzün də həvəsi olmayıb daha çox. Mənim böyük səhvim onda oldu ki, mən o vaxtı Degəlsin yarışması keçiriləndə, birinci Degəlsin yarışması keçiriləndə mən ora getmədim. Aha. Mən siz necədir? Çox şeylər danışaram. Niyə getmədiniz? Adamın ürəyi doludur. Bilirsiniz necədir? Bayrı qardaşlar deyirlər ki, ustad, ustad. Mən o vaxtı, məsəl üçün, tam şəkildə mən meyxana deyirdim, kasetlərim yayılmışdı və Namiq Məna məni, necə deyərlər, oğurladı. Aha. Bir başladıq toylara. Mən allandım da, necə deyim sən? Namiq Mənaya allandınız? Yox, toylara allandım. Ha. Mən toy məclislərinə allandım, mən getdim, başladım toylara getməyə və toylarda da, necə deyim sizə, kölgədə qaldım. Yaxşı qazandınız, amma kölgədə qaldım. Yox, heç yaxşı qazanmadım da. Yəni, deyim ki, sənə mən hər gün toydaydım, amma ortalıqda heç nə olmadı. O pulun yaxşı vaxtında mən məsəl üçün heç nə eləyə bilmədim. Mən bəzi şeylər var ki, indi burada efirdir, deyəcəm sonra qalmaqal düşəcək, nəzərsən söhbətlər olacaq. Hansı ustada görə də gəlsinə getmədiniz? Valla, mən o vaxt gəldim, mənə zəng olundu. Ağa Mirzə, buradan salamlayıram. Ağa Mirzə efir zəng elədi Mahir Cürətə ki, və Sumqayıtdan Mahir, bir də mən. Çağırdılar məni, mən getmədim. Necə getmədim? Getdim, Namiqlə məsləhət elədim ki, Namiq. Onlar gedək getməyək. Dedim, Namiq, mənə çağırıblar belə bir şey. Elə bir ki, bir adamı bədbəxt eləmək istəyirsənsə, onun üzünə təriflə də. Namiq mənə dedi ki, sən nə işin var orada? Sən elə onlarla bütün gün toylarda deyirsən də. Onda belə çıxır ki, sizi bədbəxt eləyən Namiq mənə olur. Yox, bədbəxt də öyləm. Şükür Allahım bu günlə. Hər şey gözəldir. Şükür bu günə. Yəni, Namiq Məna icazə versəkdir bu gün siz... Namiq Məna məni 3 il kölgədə saxladı. Ayəsə, sizin yolunuzu qarşınızı kəsən Namiq Məna. 3 il kölgədə saxladı məni. Ondan sonra da artıq o 3 il ərzində kimlər çıxmışdı ortalığa. Onlarla da, onda Namiq Qaraçıxurlu çıxdı ortalığa. Yəni, heç onda yox idi. Yəni, Mehman Əhmədli, Aydın Xırdalanlı, əcdahalar çıxdı. Yəni, artıq meydan onların idi.
Siz onların içində ola bilərdiniz. Namiq məna ilə məsləhətləşməsəydiniz. Yəni, kəş ki, məsləhətləşməzdik. Mənim bu yolda bir qurban dostum da var, Səfər var, Səfər Ümid. Biz bir başlamışdıq. Bizim 97-ci ildə, 98-ci ildə kasetlərimiz satılanda, biz populyar olanda, yəni, valla ortalıqda heç kim yox idi. Mən bunu indi deyəcəm, indi başlayacaqlar sosial şəbəkələrdə o, var da o monitor qəhrəmanları. Başlayacaqlar ki, ənən, belə, elə, valla, billah, yox idi. Reallığı deyir də, indi adam o həyatı yaşayır. Yox, yaşamışam, şahidlərim də var. Yəni, bilirsiniz necə, kimsə də mənə nəsə yazar, nəsə bir söz deyər. Allaha şükür, alnım açıqdır. Deyilən ustadların hər birinə necə lazımdır, meyxana da demişəm. Heç birinin yanında nə dili gödəliyim olub, nə o bağlanmaq deyilən bir şey var. Onlar heç biri də olmayıb. Olmayıb. Şükür Allahın bu günə, amma belə də mehribanam hamısı. Mehribansın. Bu gün şu gündür. Söz deyilsən, amma mehribansın. 64% səslə Rüfət Nasosun öndədir. 36% səslə isə Elnur Ağdamlı geridə qalır. Hələ vaxtımıza var, saat 20:55-ə kimi səs verə bilər. Rüfətin reklamı yaxşıdır, maşallah. Bu reklamı fanatlar tökülüşəcəklər. Namiq mənə qarşınızı kəsməyinə baxmayaraq, sizin də reklamınız yaxşıdır. Sponsorlarımıza təşəkkürümü bildirim. Bizim evə təşəkkürlər. Bizim ev Mebel şəhəri, Azərbaycanın və Qafqazın nömrə biridir. 110 min kvadrat metr əhatə eləyən bizim ev. Bütün Azərbaycan boyunca elə bir mebel mağazası, elə bir mebel şəhərci yoxdur ki, onunla tərəziyə qoyulsun. Bizim ev birincidir və orada satılan mebellər də elə ən keyfiyyətlisidir. Həm Azərbaycan istehsalı, həm də 70-dən çox ölkənin istehsal etdiyi mebellərlə sizin xidmətinizdəyik. Şəxsiyyət vəsiqənizi götürürsünüz, gedirsiniz, kreditlə də əldə edirsiniz. Oradakı bütün mebellər, bütün mebel mağazaları sizə kreditlə təkliflərini edirlər. Çatdırılma, quraşdırılma bizim evin heyəti tərəfindən həyata keçirilir. Təşəkkürlər brendə. Brend Elektronik təsərrüfat mallarının satıldığı bir məkandır. Ünvandır Sədarət Ticarət Mərkəzi təsərrüfat bazarının girişində yerləşir. Buyurun, müraciət edin. Şəxsiyyət vəsiqəsi ilə də tək şəxsiyyət vəsiqəsini təqdim edirsiniz. Kreditlə 6, 12, 18 ay müddətində də sizə kreditlə təklif olunur. Umiko saytında da bizim məhsullarımız var. Oradan da sifariş verə bilərsiniz. Azərbaycanın bütün rayonlarına çatdırılma var. Sağlam ol. İnşallah sponsorlarımız artar. Təşəkkürlər, qısa bir aradan sonra çıq, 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 reklamlar davam eləyəcək. Bizim ev Mebel Şəhəri və Brend Elektroniksin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. Bizim ev Mebel Şəhəri və Brend Elektroniksin sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Bizim doğmalım zanımız imişlidir, döynən ürəyimiz zanımız imişlidir. Biz hara getdiysə fəxirlə deyirik, gürur yerimiz atsanımız imişlidir. Bizim doğma ünvanımız imişli, döynən ürəyimiz canımız imişli. Biz hara getdik deyirik fəxrinə, gürur yerimiz açsanımız imişli.
demişlidir. Biz hara gittiyse fəxrlən deyirik. Gürur yerimiz atsalımız imişlidir. Bizim doğma ünvanımız imişli. Göynən ürəyimiz canımız imişli. Biz hara gittiyse deyirik fəxrlən. Gürur yerimiz atsalımız imişli. Bizim doğma ünvanımız imişlidir. Döynən ürəyimiz canımız imişlidir. Biz hara gittiyse fəxrlən deyirik. Gürur yerimiz atsalımız imişlidir. Bizim doğma ünvanımız imişli. Döynən ürəyimiz canımız imişli. Biz hara gittiyse deyirik fəxrlən. Gürur yerimiz atsalımız imişli. İmişli, Şad Adəm oğlu. Sağ olun. Çok sağ olun. İmişlimizi var eləsin. Allah korusun. Allah Azərbaycanımızın mərd insanlarını, yaxşı insanlarını korusun. Bütövlükdə Azərbaycanımızı korusun. Bizim də göz açdığımız torpaq imişlidir. Biz də imişlimizə bir gözəl mahnı həsr elədik. Çok sağ olun. Xeyir olsun. Uğurlu İnşallah uğurlu olar. Buradan elə yeri gəlmişkən imişlimizə salamlarımı göndərirəm. Sizə salamlayırıq imişlini. Çox sağ olun, var olun. Yəqin ki zövqə oxşayan mahnı olar Allah razı olsun. İnşallah. Çox sağ olun. İmişlilər bəyənər bütün günü toylarında olarsa. Çox sağ olun. Toylara gedirsiniz yoxsa yox? Bəli, bəli. Bəli, gedirik. Eşad. Bəli, gedirik. Meyxanaçı kimi gedirsiniz yoxsa belə mahnılar üçün dəvət edirlər? O dəvətlər fərqli olur, müxtəlif olur. Saray məclisləri olur. Orada gedib məsələn. Bəs həyat toylarında? Həyat toylarında meyxana üçün daha çox, yəni tədbirlərə çağırırlar. İndi toy balası deyirlər, yəni. Nə onadır? Ciyar axşamı, toy axşamı, hə. Toy axşamı. Orada gedirik məsəl üçün öz kollektivimizlə gözəl meyxanalar deyirik. Samir də gedir, hə? Samir də gedir, bəli bizlə. Gedirəm, iştirak edirəm. Mən də deyirəm imişliyə nə vaxtandır gedə bilmirik, toy. Ha, deməli inşallah gələrsiniz. Gözümüzün üstündə yerimiz var. Mən də imişlidim, mənim imişlidən Qızılkənd var orada. Semyon deyirlər. Orada mənim dostum var, Zəka. Onun elə sayəsində mən o kənddən kəndin məclislərinə çox gedirdim. Yəqin siz tutmuşsunuz məclisləri. Salamlayıram. Allah qoy eləsin. Allah ruzumuzu bol. Allah razı olsun. Çox sağ olun. Elə Azərbaycanımıza canımız qurban. Mən də saatını Sabirabadda imişdini elə bunların hamısına salam yollayıram. Çünki Sabirabadda da mən yaşamışam bir müddət. Aha. Sən amma imişlidənsən. Bəli, imişlidənəm. İmişli mənim doğma yurdumdur. Qaracüvənli kəndinə də salam göndərirəm. Elə mənim doğulub boyabaşı çatdığım kənddir. Biz de salamlayırıq hər birini. Tamaşaçılarımız qafiyə göndəriblər. Üç qafiyə var. Üçündən birini seçib deyəcəyik birazdan. Deməli biri budur. Tülkü gözləyir canavar çəkilsin. Kim deyə bilmirsə kənara çəkilsin. Kənar çəkilsin. Mənlə girmə sınağa çaşıb qalarsan. Fikir aparar uzağa çaşıb qalarsan. Biri də budur və biri də var ki, qafiyəni papaqdan istəmişdim. Day telefondan sözü neynirəm mən. Biri də budur. Üç qafiyədən birini seçib deyəcəyik. Problem yoxdur. Hansını istəsəz, onu deyərik. Hal-hazırda Elnur Ağdamlı 47% səslə Instagram səhifəsində gedən səs vermədə geridədir. 53% səslə isə Rüfət Nasosnu öndədir. İndi səs verməmiz gedir. Belə çatıram da, az alın. Az qalıb, az qalıb. Çatırsan və İboşoğun var imiş. İboşoğun Instagram səhifəsi də ekranlarda görünür. Əziz televiziya tamaşaçıları həmin səhifəyə Instagram'a daxil olaraq o səhifədən hekayə bölümündə səs verə bilərsiniz. Hə, bizim bir rubrikamız var. Birazdan o canlı qafiyələrdən birini seçib meyxanamız davam edəcək. Rubrikamızda, deməli Elnur bəy və dəyərli dostlar, ustadların meyxanalarının qafiyələrindən biz kəsmişik. Onlar deyəcək, davamında siz gətirəcəksiniz. Həmin qafiyənin davamını gətirəcəksiniz. Siz onların uzun illər toylarda səsləndirdiyi qafiyələrdir ki, orada bir çoxları var, Aydın Xırdalanlı var, Vüqar Biləcəri var, daha sonra Rəşad Dağlı var, bir çoxlarının qafiyələri var ki, onların qafiyələrinin davamını sizdən istəyəcəm. Hazırdırsa, səs rejissorumuzdan istəyirəm ilk qafiyəni səsləndirin və meyxanalar bura deyiləcək. Buyurun. Canımı canan apardı getti. Canımı canan apardı getti. Canımı
bas mən elədim söhbətə, məndə olan xoş arzuya niyyətə. O aydın idi ki getdi rəhmətə, gözyaşı Leysan apardı getdi. Gözyaşı Leysan apardı getdi. Canımı canan apardı getdi. Canımı canan apardı getdi. Söz bağında olubdu gül dəstəsi, musiqinin ləzzət edir bəstəsi. Firidardı məncə sözün xəstəsi, gəldisə dərman apardı getdi. Gəldisə dərman apardı getdi. Canımı canan apardı getdi. Canımı canan apardı getdi. Ey boş oda bizləri səsləyənlər, ey boş oda bizləri səsləyənlər, hörmət edib dəyərmi bəsləyənlər, mən elə bir söz deyərəm deyərlər. Meydanı Orxan apardı getdi. Meydanı Orxan apardı getdi. Canımı canan apardı getdi. Bu meydanda unudum arıq biz səni, qazanıbdır bu ölkədə əhsəni. Biz yuqara rəhmət deyək qəni qəni, özü ilə meydan apardı getdi. Canımı canan apardı getdi. Ha gərək edək bugün arzu diləy biz, Allahı da qoy çağıraq kömək biz. Bugün Qarabağ oynayır elə görək biz. Kuboku qurban apardı getdi. Kuboku qurban apardı getdi. Canımı canan apardı getdi. Əla, növbəti qafiyə təqdim eləyək. Gölü telefondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona. Ondan ona, ondan ona, ondan ona, rezilləşdi də bu. Söz demişəm tonlan ona, söz demişəm tonlan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona. Öz qıbra getiricilər, sənətdə gül bitiricilər, mikrofonu ötürücülər, ondan ona, ondan ona. Zəngələ telefondan ona, zəngələ telefondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona. Elnur, Elnur arzu kamla deyib, Elnur arzu kamla deyib, sözlə zəhdə tamla deyib, rəhmətli bayramla deyib, sözünü mikrofondan ona, sözünü mikrofondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona. Ha, rəhmətli qırğın idi, rəhmətli qırğın idi, hər bir sözü aydın idi, bundan qabaq aydın idi.
keçid tempiyondan ona, keçid tempiyondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona, ondan ona. Əla, əla, növbətini təqdim edin dostlar. Elə üzülmüş ahuzarım məni ruziyar içində, məni ruziyar içində. Kim görür bu ahuzari, qalır ahuzar içində. Qalır ahuzar içində, elə üzmüş ahuzarım məni ruzigar içində, məni ruzigar içində. Məşədi babanın necə kəlməsi gəldi, yadıma Məşədi babanın nə cür nə kəlməsi gəldi. Elə bil gözümün önünə onun bu kölgəsi gəldi. Bu birisi rubrikamızda Məşədinin səsi gəldi. Qalıbdı o cür nə şair, heyf ki məzar içində, heyf ki məzar içində. Elə üzmüş ahuzarım məni ruzigar içində, məni ruzigar içində. Ara bir nəzər çəkirsən, bunu Allah da görür ki, sən özün nələr çəkirsən. Bunu Allah da görür ki, sən özün nələr çəkirsən. Bu həyat kəm də verir ki, sən özün kədər çəkirsən. Həyatın qış da keçərmiş, belə bu bahar içində, belə bu bahar içində. Elə üzmüş ahuzarım məni ruzigar içində, məni ruzigar içində. Sağ ol ki ay İbrahim sən, bizə də maraq eləyirsən. Çağırırsan bu verilişə, bizləri qonaq eləyirsən. Bu qafiyələri verirsən, bizləri sınaq eləyirsən. Yoxluyursan ki bunların, görüm ki nə var içində, görüm ki nə var içində. Elə üzmüş ahuzarım məni ruzigar içində, məni ruzigar içində. Əla, növbəti qafiyəni də təqdim eləyin. Şirəmmiş əşirdi mənim qardaşım, hələ saat 11-di mənim qardaşım. Şirəmmiş əşirdi mənim qardaşım, saat hələ 11-di mənim qardaşım. Şirəmmiş əşirdi mənim qardaşım, hələ saat 11-di mənim qardaşım. Rəşaddan da söz deyərəm şifahi, Rəşad haqda məndə də var siyahi. Görüm onun qapısını açsın ilahi, heyif müqəssirdi mənim qərdəşim. Heyif müqəssirdi mənim qərdəşim. Şir həmişə şirdi mənim qərdəşim. Şir həmişə şirdi mənim qərdəşim. Söz deyərəm yaxşı gələr sədamda, mən insanam olar mənim xətamda. Biz Rəşadı azad görək duamda,
Allah'a hatirdi benim kardeşim. Allah'a hatirdi benim kardeşim. Şirem mi şaşırdı benim kardeşim. Şirem mi şaşırdı benim kardeşim. Sənət üçünsən bu cür çalışırsan. Sənət üçünsən bu cür çalışırsan. Bu şairin işine karışırsan. Meyamda sen düşün tanışırsan. Nöbede Samir'di benim kardeşim. Nöbede Samir'di benim kardeşim. Şirem meşe şirdi benim kardeşim. Şirem meşe şirdi benim kardeşim. Reşad mənə də o vaxtı istəyirdi. Reşad mənə də o vaxtı istəyirdi. Adam da var adamdan inciyirdi. Reşad olan toyda hamı deyirdi. Maraqlı tədbirdi mənim qardaşım. Maraqlı tədbirdi mənim qardaşım. Qarabağdır bizlərə mövzu axşam. Birlikdə eləyir arzu axşam. Qarabağımız udmalıdır bu axşam. En uzağı bir-birdi benim kardeşim. En uzağı bir-birdi benim kardeşim. Şirinleşey söz diyen imedeni. Yaxşı diyenler kazanar ehzeni. İbo özü dəvət eyliyib məni. Deyib ki şairdi benim kardeşim. Deyib ki şairdi benim kardeşim. Şirin bir şaşırdı benim kardeşim. Şirem mi şaşırdı benim kardeşim. Bir şairimizi de təqdim eləyək. Daha sonra mən dediyim o qafiyələr sizin üçün təqdim olunacaq. Siz de canlı canlı yenə davam edəcəksiniz. Təqdim eləyin növbəti, sonuncunu təqdim eləyin. Həyata gəlmişəm zülüm üçün indi. Bülbüləm söz qoşum külüm üçün indi. Tələsir bir qərib ölüm üçün indi. Bir vaxtı toylara tələsən şair. Tələsir bir qərib ölüm üçün indi. Bir vaxtı toylara tələsən şair. Qoyubdu bizləri o intizarda. Diqqətimiz qalıb bizim bu qarda. Heyif ki cavan yaşlar üçdü məzarda. Biz deyirdik ki toy bu görəsən şair. Heyif cavan yaşında qaldı məzarda. Biz deyirdik toy bu görəsən şair. Kaş ki bu günləri görəsən şair. Biləsən şair. Biləsən şair, bir vaxtı toylara tələsən şair. Sən şair, belə sən şair, belə sən şair, görəsən şair, görəsən şair. Biz dedik ki toy bu görəsən şair, görəsən şair, görəsən şair.
sənətdə arzuların çoxuna yetmişsən. O qədər toylara, nişana getmişsən. Heyif ki, xiridarları tərk etmişsən. Biz bilməzdik səni beləsən şair. Heyif xiridarları sən tərk etmişsən. Dil bilməzdik səni beləsən şair. Hani o toylara tələsən şair. Tələsən şair, tələsən şair. Kaş ki bir gün geri dönəsən şair. Dönəsən şair, dönəsən şair. Yaxşısan, hələ sən şair. Ay Elmur bizinə söz deginən sən. Maşallah yaxşısan, hələ sən şair. Hanı o toylara tələsən şair. Tələsən şair, tələsən şair. Sizlər var olun. Təşəkkür edirəm Vüqar. Çox sağ olun. İbrahim, sizə təşəkkürümü bildirirəm. Çox sağ ol. Var olun. Doğrudan da çox mən inan Allah'a ki kövrəldim. Ən axırda da Vüqar. Doğrudan mən Vüqarla o vaxtı yarışmada bir yerdə çıxış eləmişik. Vüqar o qədər əxlaqlı oğlan idi ki, Allah'a hamd olsun. Mən yəni ondan danışanda həmişə kövrələ-kövrələ danışıram. Biz bir-birimizin evinə gəlib gəlmişik, çörək kəsmişik. Həmişə mənə hörmət eləyib. Allah ona rəhmət eləsin. Amin. Bütün cavanlara Vüqar əxlaqda olmağı tövsiyə edirəm. Çünki Vüqar doğrudan da hər şeyin yerin bilən oğlan idi. O yaşda bu qədər kitləni özünə toplayan. Allah Aydın'a da bayrama da rəhmət eləsin. Allah Rəşad Dağlı'nın da qapısını açsın. Ustaddır. Rəşad da hal-hazırda söz meydanında adlı sanlı ustadlarımızdan inşallah tezliklə elə onu sevənlərə qovuşar. Hə, qafiyələrimizdən hansını seçirik? Elnur Ağdamlı. Mikrofona danışın, mikrofona. Qafiyəni papaqdan istəmişdim. Day telefondan sözü neynirəm mən? O da var. Aha, növbəti deyim də sizə. İki qafiyəmiz var ki, onu da deyim, göndəriblər. Tülkü gözləyir, canavar çəkilsin. Kim deyə bilmirsə, kənar çəkilsin. Biri budur, mənlə girmə sınağa çaşıb qalarsan, fikir aparar, uzağa çaşıb qalarsan. Hansını istəyirsinizsə? Hə, onu da deyin. Yadınızda qaldı. Yox, onu yox. Canavar çəkilsin. Hə, tülkü gözləyir, canavar çəkilsin. Kim deyə bilmirsə, kənar çəkilsin. Hə, kim deyə bilmirsə, kənar çəkilsin. Kənar çəkilsin, tülkü gözləyir, canavar çəkilsin. Tülkü gözləyir, canavar çəkilsin. Kim giyə bilmirsə, kənar çəkilsin. Tülkü gözləyir, canavar çəkilsin. Tülkü gözləyir, canavar çəkilsin. Bizim marağımız çoxuna çatıbdı səsimiz sorağımız şükür azad olub Qarabağımız deyirdik gözdən intizar çəkilsin deyirdik gözdən intizar çəkilsin tülkü gözləyir canavar çəkilsin kim deyə bilmirsə kənar çəkilsin Döyüşdülər, ucaldıbdı bayrağı Qazilərim azad edib torpağı Şükür olsun, qaytarmışıq Qarabağı Şükür olsun, qaytarmışıq Qarabağı Hər kəsə örnək Xudayar çəkilsin Hər kəsə örnək Xudayar çəkilsin Deyə bilmirsə kənar çəkilsin Kim deyə bilmirsə kənar çəkilsin Thank you.
bölgelere bölmeyin. Vətəni qardaş bölgelere bölmeyin. Sen adını çək bütün diyar çəkilsin. Sen adını çək bütün diyar çəkilsin. Kim deyə bilmirsə kənar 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 çəkilsin. Səndəki ehtirazə, mən nə deyim səndəki ehtirazə, səsün də uyğundur tona abazə, biraz Elmur usta da biz verək icazə, biraz qabağə qılavar çəkilsin, biraz qabağə qılavar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Yaxşı atmosfer eləmişəm əmmişə, sözümlə al ver eləmişəm həmmişə, cavanlara yer eləmişəm həmmişə, neyçün qarşımızda divar çəkilsin, neyçün qarşımızda divar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Elmur olar meyxananın ustadı, söz deyərik damaqda qalsın dadı, Orxan belə məcbur etmə eşadı, ortadan örmət ehtibar çəkilsin, ortadan örmət ehtibar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə. Mən sizi həmişə izləyirdim, meydanda bu cürlə düzdirdim, İyi boş onu haçandı gözləyirdim, İyi boş onu haçandı gözləyirdim, gözlərimdəki intizar çəkilsin, gözlərimdəki intizar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Söz deysən məclis meydanımda, məndə var deyim belə imkanımda, söz deyirəm var mənim imkanımda, sən mənim qardaşımsan qal yanımda, sən mənim qardaşımsan qal yanımda. Gedmə cinə mərdi məzar çəkilsin, yanımızdan mərdi məzar çəkilsin. Sən gözəkdə, kim ki bizə maniyədir sənəkdə, elə onu ilə əlaqədar çəkilsin, elə onu ilə əlaqədar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Bizlərinə şirin söhbət eləmsən, mən demirəm işimi xəlvət eləmsən, cavanları sağ ol dəvət eləmsən, qoy efirə bu cür kübar çəkilsin, efirlərə bu cür kübar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Mən dediyimə sən də diqqət edərsən, şirin-şirin həmşə söhbət edərsən, İbo məni bir də dəvət edərsən, İbo məni bir də dəvət edərsən, bu efirə tək beşə can çəkilsin, bu efirə tək beşə can çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Ortaq kimidir qardaşım, bu da zirək ortaq kimidir qardaşım, belə təbi qıvraq kimidir qardaşım, meyxana bir bağ kimidir qardaşım, məcbur etmə köşbə mişar çəkilsin, məcbur etmə köşbə mişar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Udmağımızın böyüdü ehtimali, Qarabağa söyləyirik halalı, Praqaya yenə versinlər penalı, Yankovic vursun var atar çəkilsin, Yankovic vursun var atar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin, kim deyə bilmirsə kənar çəkilsin. Şair fikri qərar göstərir bizə, şair fikri qərar göstərir mənə, şair fikri qərar göstərir mənə, hər nədə ixtiyar göstərir mənə, bunda var ixtiyar göstərir mənə, güvəndiyim mişar göstərir mənə, baxım həmin dağlara qar çəkilsin, baxım həmin dağlara qar çəkilsin.
Qafiyəni bəlkə də bilmirlər, dəvət edəndə bunlar gəlmirlər. Bunlar mənə heç aman vermirlər. Gəl bunları götür apar çəkilsin. Gəl bunları götür apar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Çara ola bilər ki bunlar dedim era mən deyərəm meyxana ilə qara mən də dinləm meyxananı qara ey Qarabağ futbol gedəcək qabağa Qarabağ futbol vuracaq baratara qurban bir də vursun udar çəkilsin qurban bir də vursun udar çəkilsin kim deyə bilmirsə kənar çəkilsin kim deyə bilmirsə kənar çəkilsin ha söz xəstənin dərmanıdır İbrahim Bu hər kəsin imkanıdır qardaş, bu hər kəsin imkanıdır İbrahim, zavanların dövranıdır İbrahim. Elnur gərək bir ixtiyar seçilsin, Elnur gərək bir ixtiyar seçilsin. Kim deyə bilmirsə kənar seçilsin, kim deyə bilmirsə kənar seçilsin. Mən Elnuri bıraxmaram qırağa Elşada olsun havadar seçilsin Elşada olsun havadar seçilsin Kim deyə bilmirsə kənar seçilsin Kim deyə bilmirsə kənar seçilsin Ustadların qədrini mən bilmişəm Öz adımla həyatda yüksəlmişəm Sənətkaram imişdi də gəlmişəm Dillərdə qoy bizim diyar çəkilsin Dillərdə qoy bizim diyar çəkilsin Kim deyə bilmirsə kənar çəkilsin Diyə bilmir seçən ar seçilsin Sənin fikrin qəzəldədir, şeirdədir Elnur İbrahim bu cür fikirdədir İbo Show 5 günü efirdədir İbo Show 5 günü efirdədir Bundan sonra altı bazar seçilsin Bundan sonra altı bazar seçilsin Kim diyə bilmir seçən ar seçilsin Kim diyə bilmir seçən ar seçilsin Fəlsəfəm ötüzləyin İstəyirəm fəlsəfəm ötüzləyin Sözlər bizi həmmişə siz düzləyin Sözlər bizi həmmişə siz düzləyin Əlimizə məqam düşüb sözləyin Canımızda olan azar çəkilsin Canımızda olan azar çəkilsin Kim deyə bilmirsə kənar çəkilsin Kim deyə bilmirsə kənar çəkilsin Var qorxu salmayıb cana Mən sizinlə girmişəm bu meydana Ustadın da adına dinən meyxana Sən anarın adına dinən meyxana Efrə ustadımız anar seçilsin Efrə ustadımız anar seçilsin Kim deyə bilmirsə kənar seçilsin Kim deyə bilmirsə kənar seçilsin Dostları boş odadı ləzzət eləyib Dostları boş odadı ləzzət eləyib Dostları boş odadı ləzzət eləyib Bu günü bizə ilahi qismət eləyib İbrahim müəllim bizi dəvlət eləyib İbrahim müəllim bizi dəvət eləyib İbo Show-da repertuar çəkilsin İbo Show-da repertuar çəkilsin Kim deyə bilmirsə kənar çəkilsin Kim deyə bilmirsə kənar çəkilsin Klarnetdir yadda qalan qardaşım Klarnetdir yadda qalan qardaşım İşini görməyibdir yalan qardaşım Ritim vurur nağara salan qardaşım Durub oynayacaq mağar seçilsin Durub oynayacaq mağar seçilsin Hə, kim deyə bilmirsə kənar seçilsin Kim deyə bilmirsə kənar seçilsin Ay maşallah Gözəl işim var Qardaşdan bir dənə xar
arayışım var. Çevir o yana kitara dar çekilsin. Çevir o yana kitara dar çekilsin. Kim diye bilmirse kenar çekilsin. Meyhanayla bir geliri qerare. Meyhanayla bir geliri qerare. Sen gözün düşübdü intizare. Kardeşimin seçilmesi kenara. El Rahman da efirde var çekilsin. El Rahman da efirde var çekilsin. Bir kulak as ben dediğim sözlere. Gözlerimi zillemişem gözlere. Benim bir tane arzum var sizlere. Kele kötür yollar bu samar seçilsin. Kele kötür yollar bu samar seçilsin. Kim diye bilmirse kenar seçilsin. Kim diye bilmirse kenar seçilsin. Beğenmişem ben bela ortakları. Gerek gidey gezey həmin dağları. Düz Qarabağ yoluna qatar çəkilsin. Düz Qarabağ yoluna qatar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Meyxanadır keçirdiri imtihan. Torpağı azad eliyim qəhraman. Torpağı azad eliyim qəhraman. O torpağa bir gedəri ay Orxan. Ürəyimizdən dərdi qubar çəkilsin. Ürəyimizdən dərdi qubar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Ay meyxanada bax bu soraq bizimdir. Necə deyənlər meyli maraq bizimdir. Necə biz deyirik Qarabağ bizimdir. Zəngəzurda da bu şuar çəkilsin. Zəngəzurda da bu şuar çəkilsin. Kim deyə bilmirsə kənar çəkilsin. Kim deyə bilmirsə. Rəqiblərimi sözümdən üstəliyirəm. Qonaqlara xoş arzular deyirəm. Qonaqlara xoş arzular diləyirəm. Samir səndən bir dənə xahiş eləyirəm. Canında həyəcan da var çəkilsin. Canında həyəcan da var çəkilsin. Kim deyə bilmirsə kənar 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 çəkilsin. Bu cavanların olacaq növrağı. Bu cavanların olacaq növrağı. Onlar da xoşlamayırlar bardağı. Niyamətdin yetirib imişli torpağı. Niyamətdin yetirib imişli torpağı. Gərək sənin adın iftixar seçilsin. Gərək sənin adın iftixar seçilsin. Kim deyə bilmirsə kənar seçilsin. Təşəkkürlər, çox sağ olun, var olun söz ustadları və səs vermənin nəticəsini açıqlayım. Elnur Ağdamlının bir mahnısı var, onu təqdim eləyəcəm. Hal-hazırda, bəh, bəh, deyirsən sevənlərim yoxdur. 60% səslə Elnur Ağdamlı artıq öndədir. Rüfət Nasosunu 40% səslə geridədir. Bu, hal-hazırda 20-30-u olan səs vermədir. 20-55-də son səs verməni açıqlayacağım. Elnur qardaşım. Bəlkə Rüfətin xəbəri yoxdur bu məsələdə. Xəbəri oldu, olmadı. Yəni, indi səs vermə gedir. Elnur bəy, bir mahnınız da var. Ekskluziv olaraq bu günü boşa oda təqdim edəcək. Birinci dəfə də oxuyuram bu mahnını. Məxs elə sənlə danışanda da dedim ki, belə bir mahnım var. Ekskluzivdir. Şikayətim var. Görək kimdən şikayət edirsən. Gəl görək. Elnur Ağdamlı. Buyurun dostlar, təqdim edin. Müzik
demek aklıma girdiler mənim. Karşımda merdim ezanlar divar ördüler mənim. Amının hoş gününe sevinem ben bedbəxtim. Sevincimi şadlığımı niye çok gördüler mənim. Ben ahka girmedim ey aklıma girdiler mənim. Karşımda merdim ezanlar divar ördüler mənim. Amının hoş gününe sevinem ben bedbəxtim. Sevincimi şadlığımı niye çok gördüler mənim. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Məhəbbətimdə gətirmədi fələy öz zülmünü, vallah bununla bitirmədi. Dedilər ahın dağlara bəsdir, ah çəkmə. Elə bir ah çəkdim dağda daşda götürmədi. Mən yazığın ki iç məhəbbətimdə gətirmədi fələy öz zülmünü, vallah bununla bitirmədi. Dedilər ahın dağlara bəsdir, ah çəkmə. Elə bir ah çəkdim dağda daşda götürmədim. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Etibarım var nə də yoldaşa indi. Başa çox dəydi başım, qayıtmışam başa indi. Sənə el nur bu qədər qüssə kədər yaşatdılar. Hamısına bir xət çək sən özün üçün yaşa indi. Nə dosta etibarım var nə də yoldaşa indi. Başa çox dəydi başım, qayıtmışam başa indi. Sənə el nur bu qədər qüssə kədər yaşatdılar. Hamısına bir xət çək sən özün üçün yaşa indi. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan şikayətim var, şikayətim var. Mənə çətin anlarda çətinlik yaşadanlardan, çətin zamanlarda çətinlik yaşadanlardan. Ömür Ağamlı, çox sağ olun. Əla, xeyir olsun. Qəşəm. Çox sağ ol İbrahim, çox sağ ol, var ol, minnətdaram. Allah razı olsun. Var olun. Səs verməmiz gedir və səs vermənin nəticələrini də açıqlayacağım proqramın sonunda. Sizin şahidiniz var indi ki, ustadlardan sizə bir dəstək olmurlar, hə Samir? Şahidin var, yoxsa razılığın var? Yox, Allah hamısına ömür versin, heç birinə şikayətim yoxdur. Və hansı ustadı daha çox bəyənirsən? Allah ömür versin. O arzundur ki, o meyxanası ilə bir proqramlarda görsün. Allah hamısına ömür versin, Allah dünyasını dəyişənlər də Allah rəhmət eləsin. Amin. Mən bəyəndiklərim çox olub, yəni adından desəm, Namiq Qaraçıxlının bəyək dedim, mən təqdim elədim. Ondan sonra rəhmətli Vüqardır, Rəşaddır. Bir də ki, mən efirlərdə onu demək istəyirdim ki, son vaxtlar, demək olar ki, mən efirlərdə görmürəm. Kimhan Alatavanı görmək istəyirəm mən efirlərdə. Kimhan Alatavanı. Çox dəyərli şairimizdir. Onu dəvət eləməliydim mən. Ustadımızdır, dəyərli şairimizdir. Mən
Onu doğrudan da efirde görmək istəyirəm. İnşallah dəvət eləyərik. İnşallah. Elnurun bir dəstəyi ilə nömrəsini təqdim eləyərsən. Yəqin ki, var sənin. Var, var, bəli. Pünhan dostumuzdur. Pünhan gözəl sənətkardır. Pünhan demək olar ki, bu son dövrlərdə meyxanaya daha çox yenilik gətirən meyxanalı deyənlərdəndir. Necə? Yəni, onlar fakt bu dəqiqə əruz vəzinində, mən məsəl üçün Pünhan kimi, sonra Rüfət Dahi kimi, sonra Abdullah var cavanlardan, yəni bir çox var. Onlar yəni, əruz vəzinində elə deyirlər ki, yəni bizim dövrümüzdə, İbrahim, açığın deyim ki, belə şeylər yox idi. Bizim dövrümüzdə, biz başlayanda meyxanaya, Aycan Alancandı məhəlləmizdə, buydu. Damağı çax, keyfi kök, can vətən oğlanları buydu. Arzuya kamət çatır dostumuz Kamal bu gecə buydu. Bir də dindir məni hərdən gözəlim fürsət olanda. Yəni, əsas bu dört bəhirlər yəni, istifadə olunurdu. Biz bunu görmüşük. İndi maşallah, cavanlar var. Elə meyxana deyirlər ki, inan Allaha ki, mən şəxsən onlara baxıram, həsəd aparım. Üzr istəyirəm, bir dənə nüans demək istəyirəm. Mənim balaca övladım Allah Hüseyin, Allah saxlasın. Hüseyin də yəni bu hal-hazırda yazır, yaradır. Meyxana da demək bazar, amma qoymuram. Yəni burdan efir vasitəsilə də deyirəm, yaz, qəzəl yaz, şeir yaz, amma meyxana demə. Çünki istəmirəm. Mən niyə özüm də, bu səbəb? Mən özüm çətinlik görmüşəm ona görə. Bu sənətdə yəni çətinliklər görmüşəm. Bəzi şeylər var ki, onlarla barışmıram. Biraz görürsən, hərdən böyük-kiçik münasibətləri olmur. Bir də görürsən ki, məsəl üçün, mənim övladım yaşında olan gəlir mənə deyir, mən səni bağlayacağım, sağ ol, öpürəm səni, var ol, sən mənə bağladın. Amma biz bir mərifət də lazımdır. Sözlə deyəndə deyirlər ki, meyxanadır. Meyxanadır deməklə də öyle, qardaş. Mən görə-görə gəlmişəm. Allah rəhmət eləsin. Bir də bir şey də deyim cavanlara, üzr istəyirəm. Cavanlar deyəndə yəqin ki, ixtiyarım var da, ən azından bir 15-20 yaş fərqimiz var. Deməli, meyxana deyəndə həməşə bütün sosial şəbəkələrdə də, bütün verilişlərdə də Aydın, Vüqar, Məşəd Baba, Rəşad, Allah hər birinə Rəşada can sağlığı versin, qapısını açsın, o qalanlara Allah rəhmət eləsin. Olan hamısını mən də çox istəyirdim və məndən də çox heç kim istəyə bilməz. Amma xahiş edirəm, bu meyxananın kökün qoruyanlar var ki, Ağa Səlim Çildax, Nizami Rəmzi, Molla Məmməd, Elçin Məşdağalı, Bayram Kürdaxanlı, bunların adlarını heç vaxt unutmasınlar. Onlar Ağa Səlim Çıldaq bu meyxananı qoruyub saxlamaq üçün nə qədər əziyyətlər çəkib. Yəni, onlar o dövrün o əziyyətlərini görüblər. Yəni, qoymurdular, meyxananı efirə qoymurdular. Nəinki efirə, heç toylara qoymurdular. Onlar o saxladılar, gətirdilər. Allah Nizami Rəmziyə rəhmət eləsin. Efirə çıxartdı. İnan Allah, biz o vaxt kosa-kosa deyiləndə elə bilirdik ki, meyxanadır. Rəhim Saraylı var idi. Allah rəhmət eləsin. Rəhim Saraylı 4-cü mikroyonda Sumqayıtda meyxana eşitmişik ki, meyxana olacaq. Rəhim Saraylı meyxana. Biz Butka Moskvic deyirdilər o vaxtı. Butka Moskvic. Butka Moskvicə doluşub gedib Rəhim Saraylıya qulaq asmaq istəmişik. Yəni o kişilər bu meyxananı saxlayıblar. Xahiş edirəm onları unutmasınlar. Mən sizdən bir ricam olacaq. Elnur Ağdamlı və dəyərli dostlar. Bir özünüz qafiyə fikirləşin, sonda da bir canlı meyxana ilə bugünkü proqramımız bitəcək. İndi sözü verirəm Vüqara, Vüqardan bir o qara gözlərinin qəmzəsi yandırdı məni. Bə!
Və dəyərli ansambl, çox sağ olun. Dostlar, Elnur bəy, Elşad, Orxan, Samir, qafiyə fikirləşirsiniz? İbrahim müəllim, fürsətdən istifadə eləmişəm. Aha, buyur. Böyük boyabay satdığım imişdi, 32 kəndinə salam yollayıram. Orada Tofiq kişi var, babam. Ona məni izləyir. Neyinir baba? Baba pensiya alır? Bəli, alır. Köməli eləyir? Bəli, bəli. Təqaidindən sən? 500. Sənə verir, 500-dən nə çatsa? Özü sağlısa məbəsdir. Allah ömür versin. Ayda bir aranjmanın pulunu versə, nəvə də qabağa gedər. Ən qədər. Allah bütün böyükləri... Mən də fürsətdən istifadə edib, valideynlərimi salamlayıram burdan. Bizə doğma olan insanların hər birisini salamlayıram. Dostlar var, indi inciyirlər bizdən, hamısının adını çəkə bilmirik. Yerə bütövlükdə hər birisinə salamlarımızı çatdırırıq. Bir dənə ad çəkirəm. Bizim Məşədi Şahik qardaşımız var. Onun qardaşı balasının bugün ad günüdür. Onu burdan təbrik eləyirik. Biz də təbrik eləyirik. Çox sağ olun. Samir, sənin salamlan var. Allah ömür versin hər birinizə. Allah valideynlər qorusun inşallah. Mən də valideynlərimə salam yollayıram. Bir də ki, mən onu demək istəyirəm ki, indi Orxan babasından deyə də Allah ömür versin babasına. Mənim də dünəndən babamın eləyidi. Allah rəhmət eləsin deyirəm. Amin, amin. Allah bütün ölənlərə rəhmət eləsin. Deməli, Elnur Ağdamlı. Hal-hazırda səs vermə 55% səslə siz öndəsiz. 45% səslə isə... Sağ olsunlar, Allah var eləsin. Rüfət nəsə olsun o, hal-hazırda geridədir. Amma elə 50-50 olsaydı daha yaxşı olardı. Çünki Rüfət bizim dostumuz, qardaşımızdır. Mən istəmərəm. Aha. Yarışma da olsa Rüfətdən qabağa keçmək istəmirəm. Səs vermə gedir artıq və dayanmadan, durmadan səs verənlər var və Elnur Ağdamlının adını çəkənlər, adını işarə eləyənlər daha çoxdur. Salamlar var hər birinizə, dostlar. İmişidən salamlar var, deyir bizim söz ustalarına bizdən salamlar olsun, sizi salamlayırlar. Qonaqlarınızı salamlayıram, Türkiyədən baxıram, Yozqart şəhərindən və bugün mənim bacımın həyat yoldaşı Əbdülməcidin və qardaşım nəvəsi İncinin doğum günüdür. Təbrik edirik bizdə. Salamlar, qonaqlarınızı salamlayıram. Hər biri istedaddır. Çox sağ olun. Minnətlərimizi. Qəbələdən baxıram sizə və Samiri bəyənirəm, salamlayıram yazıblar. Daha sonra axşamınız xeyir olsun. Dostlar, İbrahim bəy. Göyçaydan yazıram, Fəqan yazır. Çox bəyənirəm, meyxanaçı qonaqlarınız da xoş gəliblər. Hamısı dəyərlidir. Amma Rüfət ürəkdir yazıblar. Rüfət ürəkdir də. Axşamınız xeyir olsun. Gədəbəydən sizi narahat edirik. Xoşdur, Elvardır. Şeir istəyirlər. Şeir bugün olmayacaq gələn proqramımızda. Göyçaydan yazıram, Nicat yazıb qonaqlarınızı salamlayıram. Və hər biri də ki, xoş gəliblər sizin proqrama. Çox sağ olun və Salyandan salamlar var, hər birinizi salamlayırlar Salyandan, çox sağ olun, var olun. Biz də salamlayırıq bizə baxan bütün televiziya tamaşaçılarını və son səs verməni açıqlayıram, son da təşəkkür edirəm sizə, meyxanayla proqramımızı bitirəcəyik. Hal-hazırda son səs vermə biz, bir daha açıqlayıram, İbo Show-nun tamaşaçıları, İbo Show Instagram izləyicilərinin daha doğrusu tamaşaçıları tərəfindən səs vermə apardıq. Bu televiziya tamaşaçıları deyil, sırf Instagram izləyicilərinin göstəricilərdir ki, hal-hazırda mən səs verməni açıqlayacağım. Bu səs vermə o demək deyil ki, Elnur Ağdamlı bugün qalib gəldi. Rüfət Nasosunu zəifdir, xeyr. Sadəcə bu bir şovdur. Şov da bizim təqdimatımızda təqdim olunan bir rubrikadır ki, indiki göstəriciyə görə. Elnur Ağdamlı dur görüm və Rüfət Elnur Ağdamlı və Rüfət Nasosun arasında gedən səs vermədə 55% səslə göstərək tamaşaçılarımız da görsün 55% səslə Elnur Ağdamlı Rüfət Nasosunuya bu şovda Bu İnstagram izləyiciləri arasında göstərəmirsiniz, sənə göstərin. Qalib gəldi. Elnur Ağdamlı, sən bugün birincisən. Mənlərə təşəkkürümü bildirirəm. Allah var eləsin. Sevgimizi, istəyimizi göstərdiyinizə görə qarşımızda baş əyirəm. Allah sizi var eləsin. Təşəkkürlər.
Çox sağ olun dostlar gəldiyinizə görə. Allah hər zaman sizi zirvələrdə eləsin. Gələcəkdə çox tanınmış söz ustaları meyxanaçılar olasınız. Çox sağ olun. Təşəkkür edirik. Var olun. Çox sağ olun İbrahim müəllim. Təşəkkür edirik ki, bizi bura dəvət eləmisiniz. İnşallah ardı gələr. İnşallah tez-tez görüşərik. Təşəkkür edirik. Orxan. Bəli. Uğurlar arzulayıram sizin verişə. Var olun. Elnur, sən bizim üçün çox doğma əzizsən. Təşəkkür edirik. Afiq müəllim və dəyərli dostlarım, sonda Mehtana bugünkü gecədə sabah 19:00-da yenə canlı yayımdayıq. Bizə baxmağı unutmayın. Gecəniz xeyirə. Buyurun. Ay, biz çox dözmüşük həyatın əzabına, necə deyərlər dərdinə, istirabına. Bugün İbrahimin elə hesabına, bugünləri İbrahimin hesabına. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Gəlmişik ki burada deyək güləy biz, gərək bir-birinin qədrin biləy biz. Bir gün imişliyə toya gələy biz, necə ki bir komanda görürlər bizi, necə ki bir komanda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Şirin şirin kalamlarım var mənim, incə incə məqamlarım var mənim. İmişliyə salamlarım var mənim, o doğma ünvanda görürlər bizi, o doğma ünvanda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Təkanda var köməkli şairləri, təkanda var köməkli şairləri. Xoş arzı xoş diləkli şairləri, biz təmiz pakürəkli şairləri. Ona görə atsan da görürlər bizi, ona görə atsan da görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Yaxşı meydan oldu orada mən varam, yaxşı meydan oldu orada mən varam. Taz yaşımla sənətdə sənətkaram, İbrahimə xüsusi minnətdaram. Hər tərəf hər yanda görürlər bizi, hər tərəf hər yanda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Haradır mənzilin ora, niyyətin haradır mənzilin ora. Fələk bizi görüm salmasın tora, qədrimiz bilinər öləndən sonra. Hələ ki bu dövranda görürlər bizi, hələ ki bu dövranda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Mən deyəndə gözdə bir iki saniyə, şairini xalq çıxarırsa. Şairini xalq çıxarır zirviyə, Elşad Adəm oğlu çıxıb səhniyə. Azərbaycanda görürlər bizi, Azərbaycanda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Şair odur onda həya ar olsun, şair odur onda həya ar olsun. İlahi qardaşlarıma yar olsun, Elnur gözəl sənətkardı var olsun. Bir yerdə meydanda görürlər bizi, bir yerdə meydanda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Çətin ola sözü bəyənməyənlər, çətin olsun sözü bəyənməyənlər. Getdiyimiz izi bəyənməyənlər, bir vaxtı bizi bəyənməyənlər. İndi qəzəlxanda görürlər bizi, İndi qəzəlxanda görürlər bizi. Efirdə ekranda görürlər bizi, efirdə ekranda görürlər bizi. Hər gecənin bir günü
açır sabahı. Ata anama ömür versin ilahi. Şükür bu dövranda görürler bizi. Şükür bu dövranda görürler bizi. Efirde ekranda görürler bizi. Efirde ekranda görürler bizi. Ses salar sesiyle, bu gendilerimiz ses salar sesiyle. Hamı gelsin toylara hevesiyle, Afik de gelsin toya destesiyle. Afik de gelsin toya destesiyle. Bu deste fermanda görürler bizi. Bu deste fermanda görürler bizi. Efirde ekranda görürler bizi. Efirde ekranda görürler bizi. Gör ne güzel olubdu sirdaşlarım. Şirin sözü değildi yoldaşlarım. Mənim çoxdu idmançı kardeşlerim. Mənim çoxdu idmançı kardeşlerim. Qabağda idmanda görürler bizi. Qabağda idmanda görürler bizi. Efirde ekranda görürler bizi. Efirde ekranda görürler bizi. Sənətkarlar həyatda müxtəlif olar. Sənətkarlar həyatda müxtəlif olar. Sən elə bilmə Elnur özü də hərif olar. Ola bilər ki mən sənətim zəif olar. Amma ədəb ərkanda görürlər bizi. Amma ədəb ərkanda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Şair sizlə yarışmasın neynəsin. Qaynayaraq qarışmasın neynəsin. Düşmənimiz alışmasın neynəsin. Şuşada Zəncilanda görürlər bizi. Şuşada Zəncilanda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Salamlarım var mənim. Demişliyə salamlarım var mənim. Saatlı Şirvanda görürlər bizi. Sabirabad Şirvanda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Efirdə ekranda görürlər bizi. Salam deyim vətənim Azərbaycana. Salam deyim vətənim Azərbaycana. Dörd dənə şahildi yanıb yan yana. Elnur səylə çətindi bax meyxana. Elnur səylə çox çətindi meyxana. Çoxsu imtihanda görürlər bizi. Çoxsu imtihanda görürlər bizi. Bu günləri İbrahim ilə salınlar. Efirdə ekranda görürlər bizi. Allah hər gün dubar eləsin. Allah xalqını qorusun. Gələn görüşlərə deş. Var olun.